Transadriatik boru kəmərinin icbari bazar sınaqları iyulda ticarət mərhələsi ilə davam edəcək. TAP-ın Twitter hesabında yerləşdirilən məlumata görə bu barədə Transadriatik boru kəmərinin icraçı direktoru Luka Şipati deyib. Onun sözlərinə görə TAP-ın genişləndirilməsi üzrə yeni imkanlar təklif etmək üçün ən azı 2 ildən bir bazar sınaqları keçiriləcək. Qeyd edək ki, boru kəmərinin hazırda illik ötürücü gücü 10 milyard kubmetrə qədərdir. Lakin gələcəkdə əlavə qurğular tikilməklə ötürücülük gücü 2 qat artırıla, yəni 20 milyard kubmetrə çatdırıla bilər. Bunun üçünsə bazarda müəyyən araşdırma aparmaq və nəzərdə tutulan artımın məqsədə uyğun olub olmadığını, bazarda bu qaza tələbatın nə qədər olduğunu müəyyən etmək lazımdır. Bazar araşdırmasının isə iki mərhələsi var. Birinci mərhələdə qaz təchizatçılarından qeyri-icbari xarakterli təkliflər alınır və hələlik onlar bu təklifləri müəyyən qiymətə bağlamırlar. Birinci mərhələ çərçivəsində bazarda kifayət qədər qazın mövcud olduğu müəyyən edildi. Bazar araşdırmasının icbari mərhələsi davam etməkdədir. Yəni artıq təchizatçılardan icbari təkliflər alınır. Onlar müəyyən qiymət təkliflərini təqdim edirlər və həmin təkliflər əsasında gələcəkdə müəyyən qaz həcmlərini boru kəməri üzərindən ötürməklə bağlı öhdəliyi üzərinə götürürlər. Bundan sonra deməli, bu ilin ortalarında bu yəqin ki olacaq, TAP konsorsiyumu boru kəmərinin ötürücü gücünün gələcəkdə artırılması ilə bağlı müvafiq qərar verə bilər. Lakin Avropanın qanunvericiliyinə əsasən boru kəmərlərində müəyyən həcmlər, müəyyən güc, həm də qısa müddətli qərarlaşdırılan həcmlər üçün nəzərdə tutulub. Yəni, məsələn, ötürücü gücünün bir hissəsi 10%-ə qədər olan hissəsi, həm də qısa müddətli sazişlər, qısa müddətli qərarlar üçün saxlanılır. Və buna görə də gələcəkdə 2 ildən bir, bəlkə də daha qısa aralarla bu sərbəst qalan həcmlər qısa müddətli razılaşdırmalar üçün bazara təklif olunacaqdır və qısa müddətdə yəni müxtəlif şirkətlər əlavə qaz həcmlərini TAP-a doldurulması ilə bağlı qərar verənlər. Bunlar hamısı TAP üçün əlavə qazanc mənbəyi ola bilər, Azərbaycan üçün də həmçinin, çünki SOCAR-ın bu boru kəmərində 20%-lik iştirak payı mövcuddur, yəni başqa ölkələrin də qazı olsa, gələcəkdə onun nəql olunmasından da müəyyən mənfəət bizim üçün də gəlir deməkdir. Xatırladaq ki, Şahdəniz 2 yatağından çıxarılan təbii qazın Trans-Anadolu qaz boru kəməri, yəni TANAP vasitəsilə Avropaya test rejimində daşınmasına başlanılıb. Qaz Türkiyə-Yunanıstan sərhəddində birləşən Trans-Adriatik qaz boru kəməri, yəni TAP ilə Adriatik dənizini keçəcək və İtaliyaya qədər çatdırılacaq. Kəmərin 2021-ci ilin birinci rübündə tam gücü ilə fəaliyyət göstərəcəyi gözlənilir. Qeyd edək ki, Cənub Qaz Dəhlizi 51% payla Azərbaycan İqtisadiyyat Nazirliyi və 49% payla SOCAR-ın təsisçiliyi ilə 31 mart 2014-cü il tarixində yaradılıb.